Sabunçu rayonundakı 310 sayılı məktəbdə valideynlərdən uşaqlardan fond pulu yığanlar heç utanırsınız. Axı o məktəb, ümumiyyətlə tək o məktəb yox, bütün məktəblər, şəhər məktəbləri, bütün maddi texniki baza ilə təmin olunduğu halda bu valideynlərdən nə vaxta kimi süpürgə pulu, lövhə pulu, təbaşir pulu, pozan pulu, nə bilim, nə pulu, nə pulu, nə pulu, nə pulu. Hə, indi mən öz dövrümdən deyirəm. Murad, əlavələr nələrdir? İndi o aparat var, su aparatı belə. Bəli, dispenser. Dispenser alınmalıdır. Onun suyu, sonra kserikopiya aparatı, sonra sürət çıxardın aparatı, belə deyərdim. Sonra onun kağızları, yəni bu siyahı biraz genişlənir, müasirləşib. Bəli, dövlət tərəfindən maliyyələşdirən məktəblər, dövlət məktəbləri heç bir valideyndən, heç bir uşaqdan pul tələb eləyə bilməz. Nə fond pulu tələb eləyə bilərlər, nə dispenser pulu tələb eləyə bilərlər, nə kserikopiya pulu tələb eləyə bilərlər, nə də başqa bir pul tələb eləyə bilərlər. Kim sizdən pul tələb eləyir var, ha? Zəng eləyin Təhsil Nazirinin qaynar xəttinə, zəng eləyin elə 102-yə. Bax, o adamı o pul tələb elədiyinə görə qoyun qanun qarşısında cavab versin. Məsələ o pulun mahiyyətində deyilik, biz belə eləməsək, elə uşaqlarımız da böyüyüb kimlənsə fond pulu yığacaqlar. Uşaqlarımız da bu ənənəni görüb kiməsə fond pulu verəcəklər və s. və elə axır. Olmaz. Rüşvətin kökünü kəsmək üçün elə xalq özü bax bu cür məsələlərdə aktiv olmalıdır, mübarizə aparmalıdır. Bu mübarizə də nədir? Rüşvət vermirsən, rüşvət almırsan. Bəs salam, məsələ çox sadədir. Hər kəs özündən başlamalıdır. Hər kəs özündən. Mesajlarımız gəlir. Çox çox istəyirəm, bunu da deyim. Həmin o 310 sayılı Sabunçu rayonu, 310 sayılı məktəbin rəhbər heyətini də buradan belə bu gözəl sözlərlə salamladıq. Məktəbinizdəki müəllimlərə nəzarət edin. Əgər siz rüşvət almasanız, həmin o müəllimlər sizə fond pulu yığıb camaatın pulunu gətirməz. Yəni, bunu da bilirik.